bütün kənd ölürdü məndən ötürü. Qırğın idi üstümdə. Elə bil ki, Fəzail bir gün gəldi, çıxdı, bir dənə qıy vurdu kəndə ki, mən Gülbaharla bir yellənşəkdə yellənmişəm. Sənlə mi? Hə. Sən də yellənmədin adam qalın bax o kəsə. Ətə yellənşəkdir dana, nə olacaq? Yellənirik dana. Nə bilim oğlum? Bu qayıtdı dedi ki, mən Gülbaharla bir yellənşəkdə yellənmişəm. Hamı çəkildi durdu qıraqda. Yaxınlaşdı mənə dedi ki, bə get hazırlaşın, elçilərimi göndərəcəm. Bir sevincəyə düşdüm, qaşa-qaşa gəldim evə, mamamgilə dedim ki, bəs bazarlıq eləyin, sabah bizə elçi gələcək. Bazarlıq elədik, sırfanı açdıq, qəşəşəni oturduq, gözlədik, bunlar gəlmədi. Səhər gün gəlmədi. 5 gün keçdi, heç kim gəlmədi. 1 ay, 5 ay, 1 il, 10 il keçdi. 10 ildən sonra baxam, darvaza açıldı, Fəzail girdi içəri, əlində də bir dəvətnamə. Yaxınlaşdı dədəmə ki, bəs dəvətnaməmdir, sizi toyuma çağırıram. Dədəmin beyninə qan sızdı. Anam özün yandırdı. Qardaşım ov tüfəngini götürüb ağzının içindən atdı. Mən də ayaq-yalın düz 2 il küçələrə düşdüm. Havalanıb qaçırdım eləcənə. 2 ildən sonra Fəzaillə qarşılaşdım. Dedim, Fəzail, məni almayacaqdınsa, nəslimi niyə qırdın? Və məni almayacaqdınsa, niyə imkan vermədin o biriləri alsın? Özündən də elədin, onlardan da elədin. Mənə qayıtdı dedi ki, heç bir şair sevdiyinə qovuşmayıb. Sağ olsun. Sən də gərək qovuşmayaydın ki, nakam yanğılı şeirlər yaza biləyik. Yaşa. Məli sağ ol. Bax, o vaxtdan mənim düz yüzlərlə nakam sevgiyə həsr olunmuş şeirlərim işıq üzü görüb. Mən o şeirlərimlə bugün də bir kitab nəşrlətdirmişəm. Elə bax, heç varaqları soymamış, isti-isti gətirmişəm elə. Fəzailin özünə təqdim eləyim, kitabım da belə adlanır, Səhərə salamat çıxmayalım.